Əhmədiyyə Cəbrayılov 22 sentyabr 1920-ci ildə Şəki rayonunun Oxud kəndində anadan olmuşdur. 1935-ci ildə Şəkidə Kənd Təsərrüfatı Texnikumunun Zootexnika və Aqronomiya fakültəsinə daxil olur. 1938-ci ildə buranı Aqronomiya ixtisası üzrə bitirir və növbəti illərdə Quba, Qusar, Xaçmaz, Şabran, Yalama rayonları zonasında ipəkçi kimi işləyir. Böyük Vətən müharibəsinin başlaması ilə könüllü olaraq cəbhəyə yollanır. Oryanikid diyarının Nevnomisk şəhərindəki aviasiya məktəbində hazırlıq keçir. Bir neçə ay davam edən kurslardan sonra kiçik leytenant rütbəsi alaraq Moskva yaxınlığında yerləşən 35-ci diviziyanın 350-ci bombardmançı eskadrilyasına texniki xidmət sahəsində təyin olunur. 1942-ci il aprelində Ukraynanın Donbas şəhərinə göndərilir və orada 350-ci polkun siyasi rəhbərinin köməkçisi təyin olunur. Bu polkun tərkibində o, Ukraynanın Bravinki, Lozovaya, İzyum rayonu ətrafındakı döyüşlərdə iştirak edir. Baş leytenant rütbəsi alır. 1912-ci ilin aprel və may ayında onun təyyarəsi Kursk ətrafında vurulur. Həmin dövrdə 350-ci polk Şimali Donetsk çayının sahilində İzyum çayının yaxınlığında ağır yaralanır və almanlara əsir düşür. Barvinka və Lvov yaxınlığındakı həbs düşərgələrinə göndərilir. Bu düşərgədən başqa düşərgəyə keçid 3 ay davam edir. Hər gün piyada təxminən 60 kilometr yol qət olunurdu. 1943-cü ildə Dachau həbs düşərgəsinə göndərilir və birinci dəfə qaçmağa cəhd edir. Bıçaqla silahlanaraq özünü sarxoşluğa vurur. Gecənin qaranlığından istifadə edərək gözətçiyə yaxınlaşır və boğazını kəsmək istəyir. Cəhd baş tutmur və nəticədə almanlar tərəfindən Fransanın cənubunda Tuluza şəhəri yaxınlığındakı Montauban həbs düşərgəsinə göndərilir. Burada o, 4167 nömrəli əsir idi. Bu həbsxanada o vərəm xəstəliyinə tutulur. 1943-cü ildə həbsxana komendantının qulluqçusu Madam Janna'nın köməyi ilə Fransız vətənpərvərləri almanların diqqətini yayındırmaq üçün tabutda gizlənmiş Əhmədiyyəni xilas edərkən Janna'nın evindəki zirzəmiyə gətirirlər. Sağaldıqdan sonra Əhmədiyyə faşistlərdən qisas almaq üçün qəti qərara gəlir və özünü buna hazır hesab edir. Fransız dilini öyrənir, Madam Janna'nın sayəsində onun vətənpərvər dostları və partizan hərəkatları ilə əlaqəyə girir. Müqavimət hərəkatının Kapitan Delplanc'ın rəhbərliyi etdiyi Tarun və Qaron departamentlərindəki 4-cü eskadronun üzvü olur. Əhmədiyyə Cəbrayılovun gizli fəaliyyət rəqəbləri Xargo, Fraji, Qocaq, Armet Mişel, Rus, Armet və s. olmuşdur. İşğalçı Alman hakimiyyət orqanları onun başına 10.000 Alman markası mükafat təyin etmişlər. 1994-cü il 20 avqustda azad edilmiş Parisdə general Charles de Gaulle Əhmədiyyə Cəbrayılov ilə görüşür. Əhmədiyyə Cəbrayılov dəmir yol xətlərini patladaraq düşməni minlərlə fransızı Almaniyadakı həbs düşərgəsində apararaq işlətmələrinə mane olmuşdur.